31-ci sual. CH5OH 425 dərəcə C-də alüminium oksid və sink oksid katalizatoru ilə qızdırılıb və X maddəsi alınıb. Diaqiqət budur Lebedev reaksiyasıdır və Lebedev reaksiyasında deməli alınırdı yav, divinil. Deməli X maddəmiz divinildi. CH2 CH SH, CH SH, CH2 SH, X maddəmiz budur. Bunun üzərinə yəraram HCl və 140 dərəcə C temperaturdan yuxarıda. Üzəraram HCl dəşəldir. 141C temperaturdan yuxarıda 1-4 birləşmə alınır. Yəni hidrogen birinci, halogen isə dördüncü karbona birləşir. Yəni əksisi olar, heç bir fərqi yoxdur. Burdan da alınacaq nə? CH3 CH CH CH2 xlor. Baxın, 2-qa əlaqətə ortaya keçdi. Deməli, artıq Y maddəmiz budur. Sonra Y maddəsi üstünə gəlib xloru 2. Yəni CH3 CH2Cl2 CH2Cl2 CH2 xlor üstə gəlirəm xloriki. Xlorikini mən xlorxlor xlor şəklində yazıram. Hər 2 qatrabtil karbonuda bir dənə halogen birləşdirəcəm. Bir dənə xlor birləşdirəcəm və nəticədə Z maddəsini alıram. Yəni CH3 CH xlor CH xlor CH2 xlor. Bizə lazım olan Z maddəsi baxın bu maddədir. Deməli, 32-ci reaksiya hansı? Daha doğrusu, 32-ci test tapşırığı hansı reaksiyadan divinil alınmır? Də şərhlər, e, deməli alkanların, alkenlərin daha doğrusu dehidrogenləşməsindən divinin alınır. Bu doğru fikir idi. Sonra alkanların dehidrogenləşməsindən də alınır. Ona görə bu da doğru fikir idi. Sonra e, yenə də baxın, alkenlərin dehidrogenləşməsidir. Burdan da alınır. Sonuncu reaksiyaya fikir verim. Et spirtinin, eee, katalitik dehidrogenləşməsi və dehidratlaşması, yəni Lebedev reaksiyası da buradan da alına bilər. Amma, eee, alkinlərin hidrogenləşməsindən alma bilməz. Alkinlərin hidrogenləşməsindən alken alınmalı idi. 13-cü sualımızın düzgün cavabı D variantıdır. 33-cü sual. Xlorpren molekulunda hansı orbitaların üst-üstə gəlməsi ilə yaranan rabitə var? Dəqiq desək, xlorpreni çəkək. Xlorprenimiz belədir: CH2 iki qatrabdı C xlor CH CH2 Baxın burada olan ə, bunu biraz da ə, belə də hidrogenləri yanlara açıp çəkək karbon hidrogen hidrogen karbon aşağıya da xlor karbon hidrogen iki qatrabdı karbon hidrogen hidrogen Baxın bizim bu ə, 1-ci karbonumuz. Həm ümumiyyətlə burada olan bütün karbonlar hamısı sp2 birləşmə vəziyyətindədir. sp2. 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 Bütün gördüyünüz karbonlar 4-ü də sp2 birləşmə vəziyyətindədir. Deməli, e, baxın bu bu xəttlə göstərim biraz qalınlaşdıram bu xəttləri. Bax bu rabitələr sp2, sp2 rabitələridir, sigma rabitələridir. Ə pira bitələrsə həmişə hibridləşməmiş p elektronları yaranır. Yəni p p-dən yaranıb pira bitələr. Sorum gördüyünüz karbonla hidrogen arasındakı rabitələrin hamısı sp2 hibrid elektron buludu ilə hidrogenin s elektron buludu arasında yaranıbdı. Hidrogenlər s şəklindədir. Sorum karbonla xlor arasındakı rabitəsə SP2 hibrid buludu ilə xlorun p elektronu arasında yaranır. Qısaca bu şəkildə rabitələr var. Eee deməli SP2 p var idi, yəni karbonla xlor arasında p p var idi. E, Karbonlar arasında olan e, p rabitə. Amma SP SP2 yox idi. SP3 p-də yox idi. Ona görə sualımızın düşün cavab olacaq 1 və 2. İzopren molekulda buna oxşardı, daha bunun üstündən keçirəm. Gələk 35-ci sual. 35-ci sualda bizə deməli e, 40 də sistem protondan yuxarıda divinin üstünə brom gəlibdi, bir maddə alınıb. Sonra həmin maddənin üstünə də hidrogen gəlib, bir maddə alıb. Sonra həmin maddənin üstünə də sink gəlib, bir maddə alıb. Diaqramlar ilk də öncə də görə X maddəsi hansıdır? Divinin üstünə CH2 iki qat rabitə C bu ayrım 35-ci test tapşırığı. Deməli CH2CH CH, CH2CH. Bunun üzərinə deməli brom2 gəlibdir. Brom2-ni brom brom şəklində yazıram. 40 dərəcə temperaturdan yuxarıdsa 1-4 birləşmə alınacaq. 1-ci karbona və 4-cü karbona bir şeyləri birləşdirib bromları. Burdan alınacaq CH2 brom. 2-cı ətrafda qırıldı. CH2-cı ətrafda ortaya keçmiş oldu. CH2 brom. Deməli bizim X maddəmiz aha budur. İndi bunun üzərinə də hidrogen gəlirəm. Yəni CH2 brom CH çıqa trabdə CH təkə trabdə CH2 brom. Bunun üzərinə gəlirəm hidrogen H2. Burdan alınacaq. E, deməli H2 e, hər bir hidrogen bir dənə karbon atomuna daxil olacaq, çıqa trabdəki karbon atomuna birləşəcək. CH2 brom CH2CH2CH2brom. Baxın, bu birləşmə alınacaq. İndi biz, eee, bunun da üzərinə gələcək sink metal. Yəni Y maddəmiz artıq oldu bu. Bunun da üzərinə sink metal gələcək. CH2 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 bromları yazaq aşağıdan on üzərinə əsənk e, metali gələcək. Əgər karbon atomları qonşu, e, daha su halogen atomları qonşu karbon atomlarında olsaydı, o zaman nə alınardı? O zaman alınardı. Hə, deməli alken alınardı. Yox, əgər qonşu karbon atomlarında değilsə, o zaman alınacaq sikloalkan. Dördbucalı bir şey əmələ gələcək. Yəni siklobutan əmələ gələcək burdan. Alınacaq sink e, brom 2. Üstə gəlirəm CH2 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 CH2. Baxın bu birləşmə alınacaq. İndi deyir bizim bu birləşmə barəsində doğru fikirlər hansıdır? CH2N+2 ümumi formula marişdir, yanlış fikirdir. CH2N formuluna marişdir. Molekulda bütün karbon atomları ikilidir. Bu doğru fikirdir. Əylə tə doğru fikir budur. 1 mol 2 mol brom birləşdirir? Yox, bu doğru fikir deyil. Karbon atomlarının ikisi sp3 birləşmə vəziyyətində yox. Bütün karbon atomları sp2 e, sp3 birləşmə vəziyyətindədir. Yəni bunlarda çıxır. Kalium permanganatı suda məlum rəngsizləşdirir? Xeyr. Doymuş birləşmə deyə rəngsizləşdirməyəcək kalium permanganatın suda məhlulunu. Gə라이 36-cı test tapşırığına. Bunu da ayıraq biraz. Deməli deyək ki, kumul olmuş alkadiendir. Molekula sigma rabitələri sayı 15 ədəddir. Deməli alkenlərdə, baş alka diyenlərdə e, sigma rabitələrin sayı 3n - 3 düsturu ilə tapılır. 3n - 3 = 15 isə, buradan 3n bərabər olacaq 18, n də bərabər olacaq 6. Deməli 6 karbonlu bir maddədir. Kumuli olunmuşdirsə, deməli 2 kat rabitələri qonşu karbon atomlarındadır. Yəni CH2, 2 kat rabitə CH SH, CH CH 2CH Deməli neçədən karbon deyib bizə? 6 dənə karbon olmalıdır. 1 2 3 4 5 6. Aha, bu şəkildə olacaq. Bizə deyir SP3 hibrid orbitallarının sayı 3 dənə karbon SP3 hibridləşmə vəziyyətindədir və hər bir SP3 hibridləşmə vəziyyətində 4 dənə hibrid orbitalı olduğundan 3-ü vuracağıq 4-ə eləyəcək 12. Deməli 12 karbon atomlarının sayı 12 dənə olmalıdır. Daha doğrusu 6 dənə olmalıdır və 12 dənədə S5 e, sübri doğru ortaq sayı olmalıdır. Yəni sualımızın düzgün cavabı olacaq C variantı. Keçək 40-cı test tapşırığına. Dahası 37. Eee, baxın o setdə tam-tamına eynidir, onu elə keçirəm bunun üstündən. 38. İzoprenin tam hidrogenləşmə məhsulu hansı maddənin izomerləşməsindən alınmaq olar? Dəqiqləşdirək, də izopren budur CH2 İk, e, iki qatrabda CCH3 CH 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 Bu maddədir. Mən bunu tamamilə hidrogenlə doydirsam, o zaman iki qat rabitələr qırılacaq. Yəni iki molekul hidrogen gəlsə bunun üzərinə bütün iki qat rabitələr qırılacaq. CH3 CH CH3 CH2 CH3. Baxın, bu maddə alınacaq. A, bu maddəyə diqqətliyin. Burada olan karbon sayı 5 dənədir. C5H12. Deməli biz e, bunu nədən alacağıq? 5 dənə karbon atomu olan hər hansısa bir maddənin izomerləşməsindən alacağıq. 5 dənə karbon olan maddəmizdə baxın n pentandır. N pentan, normal pentan, düz quruluşlu. Onu biz alüminium xlorid katalizatorun qızdıranda gördüyünüz şaxəli quruluşlu bunu almış olacaq. 39-cu sual. CnH2n-2 formula uyğun alkadienlə maksimum neçə mol xlor birləşmə və əvəz etmə reaksiyasına daxil ola bilər? Dəyərli şagirdlər, 39. Hə, dəyərli şagirdlər, burada nə edəcəyik? Birincisi, bunun doyması üçün nə lazımdır? Bunun doyması üçün e, 2 mol xlor buna birləşməlidir. Yəni CnH2n-2 üstə gələcəm 2 mol xlor buna birləşəcək. O zaman alınacaq CNH2N-2Cl4. Ha, bu halda doydu. Sonra da buları əvəz eləmək üçün xlor lazım olacaq. CNH2N-2Cl4 üstünə gələcəm buların sayı qədər xlor ki, buları əvəz eləsin. 2N-2 mol xlor ki də gələcəm. Ki bular da tamamilə əvəzlanacaqlar. Onda, dəyərşərgələr e, cəmi nə qədər oldu? 2 mol və birdə 2n - 2. Bunların içini toplayacam. 2n - 2 üstə gəlirəm 2. 2-lər gedəcək, qalacaq 2n. Cəmi deməli 2n mol olacaq. Sonra 40-cı sual. Bizə bir dənə alkadien verilibdi. Karbon-karbon sigma rabitələrinin sayı n-dir. 40-cı sual. Karbon-karbon sigma rabitələrinin sayı deməli n-dir. Normalda bəs necə olmalı idi? Dəyərli şərikdər, əgər e, görsəsiz e, ki, e, e, n dənə karbon var, n karbon varsa, karbon atomları isə n qədər olarsa, o zaman karbon-karbon siqma rabitələrinin sayı n-1 olur. Yəni hər dəfə karbon sayından 1 vahid az olur karbon-karbon arasındakı olan siqma rabitələrinin sayı. İndi bizə deyir ki, karbon-karbon siqma rabitələrinin sayı n-dir. Onda belə çıxır ki, n dənə karbon yox n+1 dənə karbon varmış ki, baxın ondan 1 vahid az n dənə karbon-karbon sigma abitəsi olubdu. Aha. İndi e, onun formula ona görə belə olacaq. C n yox, n+1 H, S, n, H 2 * n+1 - 2. CnHm-2 idi axı, onun formulu bu şəkildə oldu. İndi bunun yanmasına neçə mol oksigen sərf olunub? ə yanma zamanı sərf olunan oksigen normal halda əgər n dənə karbonusu idisə 3n - 1 bölünsün 2 yanma tənliyi var ona əsasən baxın bu şəkildə olmalı idi. Amma mən n-i nə ilə əvəz eləmişəm? n+1-nə əvəz eləmişəm. Onu da burada olacaq. 3 vurulsun n-in əvəzinə n+1 yazıram. n+1 - 1 bölünsün 2 oksigen. Biz oksigen sayını deyir, indi bunu hesablamağa çalışaq. 3n +3 - 1 / 2. Deməli bu da nə şey eləyəcək? Bu da eləyəcək 3n + 2 / 2. Deməli düzgün cavabımız olacaq E variantı. 40-cı sualda düzgün cavab E variantı. Sonra gəlik 41. Bu da tam-tamına eynisidir. Onu da bonus sütunundan keçirəm.